Hansı bağ azad olunsa, hansı şəhərində yaşamaq istəyərdiniz? Xankəndində. Niyə məhz Xankəndi? Çünki gözəldir də ora. Şuşa ya Xankəndi. Yəqin təbiətinə görə deyirsiniz. Bəli, dağların boyunda. Uşaqlıqdan mən Zəngilan çox xoşlamışam. Biz ayrı baş komandanıza və ordumuza güvənirik. Zəngilan işğaldan azad olunur. Mən bir də Laçında, Laçını xoşlayıram. İnşallah Laçında alınacaq. Biz bayrağımızı bütün Qarabağda sancacaq. Mən inşallah Qarabağımız azad olundan sonra istəyirəm başlayam, Ağdamdan başlayaraq öz maşınımda gedəm düz Xankəndində, oradan Şuşaya, oradan Laçına. Çoxdan da getməmişim, getmək baxmaq istəyirəm orada. Hər yerində, hər yerində, harada olsa, məmuniyyətlə, sevə-sevə. Qarabağ azad olundan sonra ümumiyyətlə hər yerində yaşamaq istəyirəm. Amma mən ən çox Kəlbəcəri istəyərdim, Kəlbəcərdə. Niyə? Ona görə ki, nə bilim, hər bir insana nəsə bir şey yaxın olur da, belə bütün, necə deyim? İnsanın ruhuna. Yox, Azərbaycan, mən necə, biz Azərbaycanlıyıq, bizdə yoxdur, ay, bu haralıdır. Amma Kəlbəcər daha mənə, bilmirəm, nədənsə laf doğmadı. Qarabağ onda gözüdür, başıdır. Qarabağın hər bir kəndir, onun birisini əzizdir. Ancaq mən Qarabağlı deyiləm. Deyən ki, Qarabağlıların orada yaşamaq daha düzgün olar. İnşallah Kəlbəcər anlamına sonra Kəlbəcər yaşamaq istəyərdim. Oranın havası, suyu, təmizliyi. İnşallah yəni fikrimdə olmadı Allahın izniyle. Bəs necə düşünürsən? Torpaqlar alınan sonra gənclər maraq göstərər Qarabağa, yəni gedib orada məskunlaşmağa? Təbii ki, çünki 30 ildir Qarabağın həsrətlə yaşayırıq. Məncə Qarabağın alınması tək gənclər yox, hətta ağsaqqallara, qocalara da daha müsbət təsir göstərəcək. Hər bir tərəf növbəsində, hər bir növbəsində, hər bir yeri gözəl, hər bir sağ salamat alınsın torpaqlar, cavanlarımız sağ salamat evlərinə qayıtsınlar, qaçqın düşənlər öz obalarına, yurtlarına qayıtsınlar, arzusundadırlar həmişə, həsrətlə istəyirlər getsinlər ora, sağ salamat alınsın, hamısı getsin. Bizim balalarımız da necə deyəli, müharibə qutarsın, qələbə ilə qutarsın, qayıdıb ev işimizə gəlsinlər. Qarabağ azad olunsa, mən özüm Kəlbəcərliyəm. Mənim bir məcburi köçüşüm kimi inşallah fikrim Kəlbəcərdə də yaşamalıdır. Yəni, borcumuzdur hamı kimi. Necə düşünürsən, azad olunandan sonra insanlar məhəbbətlə hər kəs torpaqlarına qayıdar, yoxsa şəhərdə qalmaq istəyən də olar? Yəni, o hamının azad bir fikridir. İnşallah mənim fikrim yəni qayıtmaq torpaqlarımıza. Yəni, mən başqalarının fikrini heçsən deyəmərəm. Yəni, çox cümanki qalanlar da olar, gedənlər çox olar. Çünki oranın eşqinə yaşayan insanlar çoxdur.